İki az yaşlı övladı naməlum səbəbdən vəfat edən ananın fəryadı ürəkləri parça-parça edib. Video sosial mediyada yayılıb. Az yaşlı uşaqlar naməlum şəraitdən dünyasını dəyişib. Uşaqların vəziyyəti ötən gün pisləşib. Onları xəstəxanaya aparıblar. Xəstəxanaya aparanda uşaqların birinin öldüyü məlum olub. Digəri isə bugün səhər saatlarında xəstəxanada dünyasını dəyişib. Hər iki az yaşlının ölüm səbəbi məlum deyil. Mənə səhər saat 7-dən oğlum qusmağa başladı. Çöbü qalanda həmişə qusurdu. Getdi çöpçüyə, oradan da sistem qoydurdu. Gələndən sonra peraşkı istədi, peraşkı verdim. Elə qəşək yedi, iki dənəsini yedi balam. Dalından bir boş qabda yemək yedi. Sonra yenə başladı qusmağa. Dedi, anda buram yanır, oxalırdım, kəsmirdi. Kamprayla oxaladım, hər şey elədi. Kəsmədi. Dedi, qarnım sancılanır. Dedim, ana özümə gəlsin. Ay ömrüm, sən ağrımın. Mən ağlayırdım. Ağrıya-ağrıya mənə deyirdi, ana sən ağlama. Ana, yaxşı olacağım. Nə oldu be, ay bala?